Sosial şəbəkələrdə izlənmə rekordu qıran videodan yəqin ki, çoxlarınızın xəbəri var. Bəli, söhbət balaca oğlan uşağı ilə stomatoloqun maraqlı söhbətindən gedir. Qısa müddətdə sosial şəbəkələrdə fenomenə çevrilən həkim-stomatoloq Fərman Əliyev Quba rayonunda fəaliyyət göstərir. Tibb müəssisələrin birində çalışır. Həmin balaca oğlanın adı isə Babadır. Fərman Əliyev deyir ki, hər kəs bu balacanı metodiyə çağırır. Uşaq həm də uzaqdan uzağa bizə qohum düşür. Qubanın Dağ kəndindən olan Supan kəndindəndir. Dekabrın 27-sində gəlmişdi yanıma. Daimi pasientimdir. Uşaq çox hazır cavab, sərbəst uşaqdır. Gələndən deyirdi dişimi çəkmə. Mənim özümə də maraqlı oldu. Onunla dialoqumuzu telefonla çəkdim. Bəziləri elə bilir videonu anası çəkir. Amma xeyir, mən özüm çəkmişəm. Uşaq çox qorxurdu deyə onun fikrini yayındırmağa çalışırdım ki, narahat olmasın. Həkim deyir ki, bu videonun sosial şəbəkələrə düşəcəyini və bu qədər sürətlə yayılacağını düşünməyib. Mən videonu çəkmişdim ki, evdə uşaqlara göstərim. Ümumiyyətlə, uşaqları çox sevirəm. Elə öz uşaqlarımla da belə maraqlı videolar çəkirəm. Bu videonu WhatsApp hesabında story bölməsində qoydum. Telefonda olan 200-ə yaxın qonşular, pasientlər, yoldaşlar, tanışlar hamısı bu uşaqla maraqlandı, videonu istədilər. Bir də gördüm ki, hamı deyir ki, nəşirin uşaqdır. Mən paylaşandan bir saat keçməmiş, hamı mənə yazdı ki, məşhur olmusan. El arasında desək, hamı dedi ki, bəhcədən səhifələrdə videonuz yayılıb. Blogerlər yazdı ki, icazə verin paylaşaq. Belə-belə video kütləvi şəkildə yayıldı. Mən həkim olsam belə uşaqları sevirəm. Bu mənim təbiətimdən irəli gəlir. Motu artıq fenomen oldu. Mən heç həkiməm və işimi görmüşəm. Qeyri-adi bir şey etməmişəm. Əsas məsələ 6 yaşlı motunun dişinin çəkilib-çəkilməməsidir ki, həkim deyir ki, sonda hər şey elə motunun dediyi kimi olub. Rəylərdə hamı soruşur ki, uşağın dişini çəkdiniz, yoxsa yox. Xeyr, dişini çəkmədim, elə motunun dediyi kimi oldu. Dərman pambuq qoyub, yola saldıq, getdi.